Saqlanışq tegishlik sal qarılıwatqan günahlar. Abdori Muhammad Salih Al-Munajjid. Kirish söz. Naiti şapqatlik və mehriban Allahning nomi bilan başlayman. Barliq madhiya Allahqa mansub. Uni kuylaymiz. Uningdan yordam tilaymiz və apu soraymiz. Shundaqla nachar qilmishlarimiz, yomon nafsimizdan Allahqa yilnimiz. Alloh yetaklagan kishini hech kim azduranmaydi. Allah azğınlıqda taşlap qoyğan kişini heç kim doğru yoluğa elib kelənməydi. Yəki yeganə təngdəsiz Allahdan başqa heç qandaq həqiqi ilah yox ikənliki. Şundaqla Muhammed əleyhissalamın Allahın bəndisi, quli və elç ikənlikigə guvahlıq etimin. Allah subhanə və təala nurğun pərizləni bikitib çəklimləni qoydu. Ulanı buzuşqa çətnəb keçişki bombaydı. Köpligən nərsləni haram qıldı. Xilaplıq qilishqi bo'lmaydi. Payg'ambar sallallohu alayhi va sallam mundaq deb ko'rsatgan edi. Alloh taolo kitobi Qur'oni Karimda halol deb belgilagan narsa halol, harom deb belgilagan narsa haromdir. U sukut qilgan ish kengchilikdir. Allohdan bu kengchilikni qarshi e'lonlar. Haqiqatan Alloh unutqini yo'q. Hakim rivoyat qilgan. Oxirida bu oyatni tilovat qildi. Pərvərdigarın iş nərsini unutmaydı. Sürü Məryəm 64-cü ayət. Haram dəb bəlgülənən idiyə, söz və işərkət Allahın çəkləmələri hesablanıdı. Allah mundaq dəb təlim bəgən idi. Əni şular Allah bəlgülən çıqralardır, yəni məni qılğan işlardır. Onunqa yıqıllaşmaqlar. Sürü Bəqərə 187-ci ayət. Uluq Allah çəklimlərgə xilaplıq qılğan, haram qılmışlarını işləyən kişilərgə agahlandırış berib, mundaq digən. Kim ki, Allahqa və Peyğəmbərgə asiyyilik qılıb, Allahın çəklimlərinin sırtıqı çıxıb getirdikən, Allah onu dozaqı kirgüzudu. O, dozaqda məngü qalıdı. Xorluğucu azabqa duçar boludu. Nisa Sürüsü 14-cü ayət. Haram qılınğan işlərdən saqlanış bək müzürür. Çünki Peyğəmbərimiz Rasulullah sallallahu alayhi və sallam etqan idi. Mən tosqallıqı nərsədən qatdi saqlanınlar. Mən buyruqallıqı işləni qurbıtınlarının yetişçi qılınlar. Müslim rəvayətdi. Közgə tolı çilqıdığan işlərinin biri şü ki, qısmən isiyyatqı berilgən iradısız qalaq kişilər haram iş hərəkətlərinin gipini anlısa, rəncib, kayıp qalıdı da, həmin ərsi qunaq mı? Barçini günah dəversilər, bizni biyaram qılıb, turmuşumuzni tarlaşdırışqa urnısılar. Sizlərcə həmin ərsə günah çəkləngən, halbuki İslam dini, unaylıq dini, yol kən qoyub etilgən. Allah əpucan və şəbqətlikdür, dəb bilcərlişidu. Onlarqı eytimiz ki, Allah Cəllal Cəlahuluhu xalığını hüküm qılıdu. Heç biri onun hükmügə qarşı çıxıb tətürsini ilgiri sürəlməydu. O, hikmət bilən işqıqıcı, həmmədən tuluq xəvərdar zat bulub, xalığan nərsini halal və xalığını haram dəb bəlgiləydi. Biznin bəndilik burçımız onun çıxarğan hükmüyə qayıl bulub, anlıq başı iqişdir. Allahın hükümləri öz ilmi, hikməti və adaleti qatarlıqlardan meydanı kəgən boğaçqa bihudə oyun əməz. Məsələn, Allah mundaq digən idi. Pərvərdigarının sözü nəayət rastdır. Nəhayət doğrudur. Onun sözünü özgərtələyidən heç kişi yoxdur. Allah bəndillərinin sözünü anlab durğucudur. Əhvalını bilib durğucudur. Sürə Ən'am 115-ci ayət. Allah Əzzə və Cəllə bizə halal haramının yadroluq formulasını göstərib mundaq deydi. O, Muhammed minin yol yurqun boyunca onlara pak nərslərini halal qılıdı. Napak paskına nərslərini haram qılıdı. Ə'raf 157-ci ayət. Demək, pak şeylər halal, napak şeylər haramdır. Haram və halal dəb bikitiş yalğız Allahın hüququ bulub, kimdi kim onu özügə mənsub qısa, ya ki Allahdın başqa birgi yüklisə, kapır bulub gedib, İslam dinindən alaqız üzüludu. Bu həqdə Allah mundaq digən idi. Onlarının Allah ruxsat qınmağan nərslərini din qılıb bikitkən ilahları bağımı, Sürə Şura 21-ci ayət. Qur'an-ı Kerim və hədis
Rasulullohni to'liq o'zlashtirgan, ahli ilmlardan boshqa hech kimning halol va harom haqida o'z xohishi bo'yicha qoldirilishi to'g'ri emas. Ma'lumoti yo'qdir o'liq halol harom deb hukm kesishiga o'ringanlarni Alloh mundaq deb qattiq ogohlantirgan. Og'zinglarga kelgan yolg'onni so'zlash uchun hech qanday dalilsiz bu halol, bu harom demanglar. Chunki mundaqda Alloh nomidan yolg'onni o'ydirgan bo'lasizlar. Nahl surasi 116-oyat. Kaskin harom qilingan narsalar Qur'on Karimda tilga olingandir. Masalan, Alloh mundaq deb aytgan: "Aytqinki, sizlar kelib anglanglar. Alloh harom qilgan narsani sizlarga o'qib beray. Sizlar Allohga hech narsani shirk keltirmanglar. Ota-onanglarga yaxshilik qilinglar. Namratlikdan qo'rqib farzandinglarni o'ltirmanglar." Sura An'am 151-oyat. Shundaqla hadisdimi ko'plagan harom narsalar tilga olingan. Masalan, Rasululloh sallallohu alayhi va sallam aytgan edi: "Choqimki Alloh haroq o'zi o'lib qolgan hayvon, cho'shqa va put haykallarini setishni harom qildi." Abu Davud. Yana bir hadisda shundaq deydi: "Shubhasizki, Alloh bir narsani harom deb bekitsa, uning setilgan pulini mu harom qilgan." Ba'zi nas ochiq bayonlarda ma'lum turdagi narsalar alohida tilga olinib, cheklanmoqda. Masalan, elib essak, tuvandagi oyatda yeydigan narsalar ichidan harom qilinganlarni ko'ramiz. Sizlarga o'zi o'lib qolgan hayvon, qon, cho'shqa go'shti, Allohning g'ayrining, ya'ni putlarning nomi tilga olinib bo'g'izlangan hayvon, bo'g'ib o'ltirilgan hayvon, egizdan yiqilib o'lgan hayvon, hayvonlar tarpidan usib o'ltirilgan hayvon, yirtqich hayvonlar yerib o'ltirib yegan hayvonning go'shini yeyish harom qilindi. Lekin yuqorqi 5 turlik hayvondan jeni chiqmagan chaqda bo'g'izlaganlaringlar halol bo'ladi. Hamda putlarga elib berib, uning yanida bo'g'izlangan hayvonlar harom qilindi. Azlam, ya'ni jahiliyat davrida pal uchun ishlatilgan 3 parcha yog'oq pal bilan pal silishinglar harom qilindi. Sura Maid 3-oyat. Alloh subhanahu va taolo nikohlanish harom bo'lgan shaxslarni mundaq tilga olmoqda: "Sizlarga onalaringlarni, qizlaringlarni, hamshiranglarni, otanglarning hamshiralarini, onanglarning hamshiralarini, qarindoshinglarning qizlarini, hamshiranglarning qizlarini, sut onalaringlarni, emildosh hamshiranglarni, qayin onanglarni, sizlar bilan bir yerda bo'lgan ayollaringlarning boshqa ardan bo'lgan uyinglarda tarbiyalangan qizlarini." Bu shart emas. Uyda tarbiyalanmagan bo'lsa-mu, elish harom qilindi. Nisa surasi 23-oyat. Shundoqla soda setiq ichida harom qilinganlarni mundaq deb tunishtirdi: "Alloh soda setiqni halol qildi, jazonini harom qildi." Sura Baqara 275-oyat. Kesib aytishqi bo'ladiki, bandalarga mehribon Alloh bizga sanab tugatkisiz xilma-xil oziqliklarni halol qildi. Mubah bo'lganlarning sonini elish imkoniyatsiz bo'lg'achqa, ularni konkret bayon qilmay, saqlanish yuzasidan o'qib olishimiz uchun faqat soni oz bo'lgan harom narsalarni tafsili uqtirib qo'ydi va mundaq dedi: "Zaruriyat bo'lmagicha yeyish harom qilingan narsalarni Alloh sizlarga ochiq bayon qilgan tursa." Sura An'am 119-oyat. Halol narsalarni pokiz bo'lsa yeyish ruxsat deb abstrakt shaklda ko'rsatib o'tdi va mundaq dedi: "Ey insonlar, yer yuzidagi halol pokiz narsalarni yanglar. Shaytonning yo'llariga agashmanglar. Chunki shayton sizlarga ochiq dushmandir." Sura Baqara 167-oyat. Alloh kuyinib mubahliqni shay'ilarning amli mayitida o'rinlashtirdi. Buningga harom degan nom berilmagan taqdirda mubah hisoblandi. U bo'lsa Alloh subhanahu va taolaning bandalariga qilgan kengchiligi va mehribonligidan derak berdi. Undoq ekan bizning burchimiz uningga itoat qilish, hamd sana aytib madhiyalash va shukr qilishdir. Qisman ba'zi kishilar konkret o'tirib qo'yilgan haromlarni anglaydigan bo'lsa, ichi pishib shariat ahkomlariga qarata
oğuz qaynab qalıdı. Bu, ulanın şəriət əhkamlarını yaxşı özləşdirilməgəlləki və imanının acizliqidin şundaq boğan. Qaran, İslamın oğay din ikəllikigə, qayıl qılış üçün halalının törlərini bir-mə-bir sanab berişlərini arzu qılvatam dikin tan, Yakıb olmasa şəriətnin ulanın hayatını boğub, qoymaydığallıqını ispatlap köngülünü tındırışımız üçün halal nərslədin közlərgə tor tartışımızını oylavatam dikin, Бәлкі шундақ дейлішіне арзу қыған бос керек. Бұғызланған төге инек, қой, тошқан, кейік, тағы өткісі, тоху, кәптер, ғаз, өдек, төге, төге құши қатарлықланың көшілері халал. Чикетке вә өз өліп қаған беліқланың көшілері халал. Отияш, сәй көктат, мейвечі вә данлық сыра әтлер вә ел емішлер халал. Сүт, сүт, әсел, зәйтун, сірке халал. Tuz, ösümlük doğruları halal. Otun, tömür, qum, şiğil, plastik, xaşu. Eynek ve rezinge halal. Hayvanatlar, avtomobil, maşinalar, poizlar, paraxot ve ayırplanına oltırış, miniş halal. Soğutuş maşinisi, tonglatqu, kırjuş maşinisi, kurtuş maşinisi, untartış, xemir yuğuruş və nan yuğuruş maşinileri, sıqış maşinisi və başqa tibabət üskünleri, injinerlik, astronomiya, teleskop, binakarlıq, makro hesabat saymanlarını işletiş, yer astadiki astadın su çıqırış, nefit tepiş, kan qiziş, kan məsulatlarını pişiqlap işləş, mətbəçilik və hesablaş maşinilerini işletiş halal. Paxta, boz, yun, tevit, mubah hesablanğan xurum, neylon və soliyo qatarlıqladın kiyim kiyiş halal. Öyliniş, sodu seti qiliş, seti veliş, kesel buluş, havalı qiliş, icara və yağatçılıq, tömürçilik, remontçılıq hünərləri həm də çarvıçılıq halal. Şunundak sanab oltursaq, ahirgi çıxış mümkün mü? Onlar nem üçün çüşəngili unumaydikin tan? Onlarının bu din asallıq dini tursa dəb ispat köstüb yıqışları arqısıga yaman ғараз yoşırınğan toğır sözdür. İslam dindiki asaslıq nəzəriyesi onlarının həvəsləri və xayişlərgə asaslanğan bulmasın şəriət Allahının tüzümü epkəgən rəvişdiki asallıq xüsusiyyətigi igə. İslam dini asallıq dini digən maska astığı yoşırınıb, haram işlərini işləş bilən şəriət, ruxsat və kəngçilik qığan tövəndiki işlərini qilişinin otursa da çoğun pərq ba. Məsələn, onlar səpərgə çıqqanda iki vaqt namazını bir vaqt toplab oquş, birini aldığa, yəni birini arqıq sürüb, qəsir qılıb oquş, səpərgə çıqqanda vaqtlıq rozu tutmaslıq, muqum kişi üçün ötük və çoruqqa bir keç gündüz mühlət içi də məsih qılış. Musafir kişi üçün üç keç gündüz məsih qılış. Su işiltişdə xəvb biz qılsa təyəmmüm qılış. Kesəl kişinin iki vaqt namazını bir vaqtda oxşi. Yəni, yamğur yaqqanda iki vaqt namazının bir vaqtda ada qılınışı. Öylənməkçi boğan kişinin öylənməkçi boğan ayalğa qarşının mubah qılınışı. Qəsəm kapareti üçün qul azad qılış bilən yoxsulğa kiyim keçək berib qosqını toyğuzub qoyışının birini tallaşqa izin berilgənliki. Qatdı qısılğanda özü ölüb qalğan hayvanların göşini yeşkə bolduğanlıqı və akaza. Qoşum çıxıb etqanda hər bir musulman onu biliş kerek ki, haram işlərinin haram qılınışı da şu hikmət ba. Allah bu haram işlər arqılıq bəndillərini sınaydı. Hərkitini küzdüdü. Əhli cənnət, əhli dozaqdan ayrılışdıqı səbəb, əhli dozaq cəhənnəm uralğan, yüyəgəlgən, şəhvani istək və keyb sapağı çömgən səbəblik, cənnət əhli cənnət kirişkə layaqatlik boğallar bolsa, cənnət uralğan qiyinçiliklarğa bərdaşlıq bərgən səbəblikdür. Mubada məzkur sınaş bombağandı idi, Asi bilən itaətkarının pərqi bombağan bolatdı. Əhli iman Allahın rızalıqıqı erişiş üçün qiyin vəzipilərgə köksini kerib, Allahın buyruqıqa boyun egidu və savab ümit qılıdu. Nəticədə qiyin işmi asallışıdu.
Əhli nifaq bolsa, qiyin vəziplərgə dərd ələm və xoş yaxmaslıq göz bilən qaraydı. Nəticədə, yük iğir duyulub itaət qılış tolumu qiyin məsləgə aylınıb qalıdı. İtaət mənbəndə haram işləni tərk qılış bilən zoq və ləzzət alıdı. Allah yolunda bir yaman işini tərk etgən kişigə Allah onundumu yaxşaraq mükafat ata qılıdı və o kişi qəlbidə imanın ləzzətini dediydi. Hörmətlik oqurmən, bu risalədə nurğullığan haram məslələrini oqvalıdı ki, ulanın haram ikəlliki Qur'an-ı Kerim və hədis Rəsulillahdın nəql elinqan, dəlillər bilən ispatlanğan şəriətnin çəkləmələridir. Bu illətlər köpləgən musulman ammız arzada yamrab gətkən umumlaşqan olub, nəx meydanda tılıq elinib ötüşünü məqsəd qıldım. Allahdın özüm və musulman qeyrindaşlarım üçün hidayət, muvaffaqiyyət və onun çəkləmələrgə qulaq selişqa nisib qilişini tiləyimin. Şundaqla Allahdın bizni haram işlərdən uzaq, günah məisətlərdən xali qilişini sorayman. Allah ən yaxşı qoğduğucu və ən yaxşı şəfqətlikdir.